Hörmətli izləyicilər, bugün sizə Bührer tərəzi haqqında məlumat verəcəm. Almanya brendi olan bu məhsul gözəl dizayn ilə 150 kilograma qədər ağırlıq qəbul etmə gücünə sahibdir. Və həmçinin avtomatik sönmə funksionallığına sahibdir. Şüşə materialdan hazırlanmışdır. Əgər siz də bir il zəmanətə sahib olan bu məhsulu əldə etmək istəyirsinizsə, Ulduz 1313 nömrəsi ilə əlaqə saxlayaq və mzstore.az saytından sifariş edə bilərsiniz.